Ötən gün akşam saatlarında Ermənistan mətbuatı və Margarita Simonyanın rəhbərliyi etdiyi mətbu orqan Fransa və Rusiya prezidentləri arasında telefon danışığı ilə bağlı sensasiyalı məlumat yayıb. Yayılan mesaj İravandakı revanşist qüvvələrə ümid verə, rəsmi Bakıda isə çaşqınlıq yarada bilərdi. Ancaq əvvəlcə erməni segmentinin yaydığı məlumatın mahiyyətinə nəzər salaq. Erməni mediası Yelisey sarayına yaxın La Tribune nəşri tərəfindən yayımlanan bir məlumatı yayıb. İnformasiyanın məğzinə diqqət yetirək. Fransa prezidenti Emmanuel Macron və Rusiya prezidenti Vladimir Putin tezliklə Dağlıq Qarabağ probleminin həlli təşəbbüsü ilə çıxış edəcəklər. Onlar telefon danışığı zamanı bu barədə razılığa gəlib. Prezidentlərin yaxın günlərdə ATƏT-in Minsk qrupu çərçivəsində konkret təşəbbüslər irəli sürəcəyini planlaşdırdıqları qeyd edilir. Şübhə yoxdur ki, La Tribune-dəki mesaj Fransa prezidentinin yaxın çevrəsindən sızdırılıb. Yəni Macronun mətbuat xidməti belə bir rəsmi açıqlama verməyə cəsarət etməz. Çünki diplomatik təcrübəyə görə prezidentlərin söhbətindən sonra onların mətbuat xidmətləri rəsmi mətnləri bir-biri ilə əlaqələndirirlər. Şübhəsiz ki, Vladimir Putin heç bir halda dırnaqarası Dağlıq Qarabağ problemini həll etmək təşəbbüsü ilə çıxış etməzdi. Çünki 3 ölkə rəhbərinin Moskva görüşündən sonra Rusiya prezidenti yanvarın 11-də keçirilən mətbuat konfransında Qarabağ probleminin qəti şəkildə nizamlandığını qeyd edib. Yelisey sarayı Rusiya prezidentinin sözlərini birbaşa təhrif edə bilməz. Moskvadan həmin an təksib gələcəkdi. Ona görə də iki prezident arasındakı söhbət barədə Fransız qəzeti xəbər yaydı və dərhal da Nikol Paşinyana yaxın nəşrlər tərəfindən tirajlandı. Ancaq bir saat yarım sonra Kremlin mətbuat xidməti Macron və Putin arasındakı telefon danışığı ilə bağlı rəsmi açıqlama verdi. Bu açıqlama vəziyyəti tamamilə aydınlaşdırdı və bizə Moskva ilə Paris arasında baş verənlərin tamamilə fərqli bir mənzərəsini ortaya qoydu. Belə çıxır ki, Macron Putinə Qarabağla bağlı deyil, Ukraynadakı vəziyyətin gərginləşməsi ilə bağlı zəng edib. Söhbət zamanı Ukraynanın cənub-şərqində vəziyyətin gərginləşməsindən narahatlıq ifadə edilib. Öz növbəsində Emmanuel Macron Parisdə Ukrayna prezidenti ilə son danışıqlarının mahiyyəti barədə məlumat verib və bundan sonra Macron Putinin diqqətini Liviyadakı vəziyyətə çəkib. Sonra koronavirus infeksiyasının yayılması, Rusiya-Çexiya münasibətləri, Navalnının səhhəti müzakirə olunub və nəhayət Macron və Putin Dağlıq Qarabağ ətrafındakı sabit vəziyyəti və Rusiya-Azərbaycan-Ermənistan prezidentlərinin 9 noyabr tarixli bəyanatının icrası üzrə sistematik işi məmnuniyyətlə qeyd ediblər. Kremlin iki prezidentin dialoguna dair açıqlamasında Qarabağla bağlı başqa heç nə qeyd olunmur. Əlbəttə ki, Azərbaycanın erməni saytlarında bir anda tirajlanan hansısa fransız qəzetinin anonim məlumatından çox Kremlin rəsmi açıqlamasına etibar etmək üçün əsasları var. Fransaya gəldikdə isə Parisin Ermənistana açıq bir tərəfli dəstəyindən sonra Macron Qarabağda dinç həyatı bərpa etmək üçün vasitəçilik missiyasına mənəvi haqqını itirir. Münaqişənin hər iki tərəfi vasitəçilik missiyasının həyata keçirilməsini Rus qoşunlarının sülh məramlı kontingenti və prezident Vladimir Putinə həvalə edib. Rusiya bir tərəfdən Ermənistanın hərbi siyasi müttəfiqi, digər tərəfdən isə Azərbaycanın dostu və strateji tərəfdaşıdır. Üstəlik Rusiya döyüş əməliyyatları zamanı açıq şəkildə bir tərəfliyini göstərib. Macronun Putinə qarşı təxribatı isə digər tərəfdən Yelisey sarayının Azərbaycanın maraqlarına qarşı ən çirkin vasitələrdən belə istifadə etməkdən çəkinmədiyini göstərir.